Zövqünə güvənən və güvənməyən hər kəs, salam, necəsiz? Mən superəm əlbəttə ki, amma beynimdə bir çox suallar var ki, məni yaman narahat edir maqlar. Elə sizinlə birlikdə az sonra bütün bu məni narahat edən suallara cavab tapmağa çalışacağım. Maqlar, bax görürsünüz, başım o qədər bu suallara qarışıb ki, heç demədim nəyə görə zövqünə güvənənlər və güvənməyənlər. Çünki bugün biz, hazır olun deyirəm, dəbdən danışırıq maqlar, qarşılayın. Amma bilirsiniz ki, mən adətən öz zövqümə görə geyinirəm, elə bugün də elə olacaq. Biz qərara gəlmişik ki, bütün maq komandası ilə birlikdə dəbə ilk olaraq saçlardan başlayaq. Saçlarımı kimə həvalə edə bilərəm? Əlbəttə ki, illərini bu sənətə qurban vermiş Bilal ustaya. Getdik! Bilal usta, bugün dəbdən danışırıq, amma formatımızı da bilirsiniz verilişimizin. Ona görə də hər zaman olduğu kimi rahatlıqla saçımı sizə həvalə edirəm. Nə düşünürsünüz saçlarıma bugün? Saçınız çok uzun, çok güzel bir saça sahipsiniz. Teşekkür ederim. Çok güzel bir saça sahipsiniz. Bugün havada çok külek, bilmem ne, düz yapmayı düşünüyorum. İleriki zamanlarda da tabii ki kendime göre değişik fasonlar yaratacağım sizin için. Onu da Magda göreceğiz elbette ki benim saç dizimimde. Evet. Bilalusta, deyə bilərsiniz, bugünkü gənclər ümumiyyətlə gündəlik saç düzümlərini necə etməlidirlər? Gənclərin yüz formasına görə, yüzünə görə, bir də cavanlığına görə, yaşına görə saça fazla saçın incitmədən ona yakışacaq bir şəkildə saç taratmalarını öneriyorum. Sağlık çok önemli saçlar, sağlık. Önce sağlığını düşüneceksin saçın. İkincisi, ben görüyorum bazen çok heves ediyorlar. Saçta yabancı kimyasal maddeler bilmem ne, saç oluyor pamuk gibi yanıyor, kırılıyor bilmem ne. Bir de kırıklarını temizletilmiyor burada. Gerçi Azerbaycan deyince saç geliyor akla. Buranın saçları çok güzel. Ben hiçbir dünyada görmedim böyle güzel saçlı olan bir ülke. Çok çok güzel. Lakin temizletmek lazım, kırıklarını almak lazım, yanıklarını sık sık temizletmek lazım ki saç daha güzel bir formaya girsin, sizin, daha canlı. Sizin cevizinizi ben bilirim, her zaman bu şuarı seslendirir Bilalusta ki saçlar doğal ve havalı olacak. Yani ki təbii ve biraz havalı, böyle çok şık olacak, cazibeli olacak. Bilalustanın cevizi məhz bundan ibarətdir. Size bir neçə də suallarım olacak ama ben istərdim ki artık prosesə başlayaq. Ben de eynəyimi çıxardım, bunu her defa etmirəm, bilirsiniz çok çətin benim için. Buyurun. Bilalusta, bir sual vermək istəyirəm sizə, növbəti sualım. Bildiyim qədər ilə dünyanın bir çox ölkələrində olmuşuz və təbii ki də mənə bu sual bu məqamda çox maraqlıdır ki, dünya xanımlarının saçları ilə Azərbaycan xanımlarının saçları arasında nə kimi fərqlər var? Avropada pek saça çox önəm verən millət deyirlər. Onlar bir tək saçını kestirirlər. Bu kadarlık. Biz nedense Müslüman ülkelerinde renge daha çok maraklıyızdır. Ama bu renk de saçımızı ne gibi fayda sağlar, ne gibi sağlamaz, onu bilinçli yapmak lazım. Usta, ben şoka düştüm sözün əsl mənasında öğrenende ki bu ilin trendi məhz platin renkleridir ve çok insan da buna üstünlük verdi. Şimdi platin rengi herkese yakışmaz. Ben açık açık söylüyorum, bu size yakışmaz. Gel size bu rengi yapalım deyip önce narazı oluyor, daha sonradan bana hak veriyor. Siz çok haklıymışsınız usta diyor. Ve saç kesimleri necə? Bu il hansı saç kesimleri daha öndədir? Uzun saç çok moda, uzun saç çok moda. Lakin hiçbir eşit seviyede değil de uzun katlı, livanka dediğimiz uzun hareketli saçlar çok moda. Renkte de biz fındık kabuğu diyoruz, soğan kabuğu, böyle capuchino rengi, onlar çok dertli. Və maqlar, gördüyünüz kimi saç barədə, saçların dəbi barədə çox şey öyrənmiş olduq Bilal ustadan. Bilal usta, təşəkkür edirik. Əllərinizə sağlıq, işiniz avanda olsun. Tezliklə görüşmək ümidilə. Mən təşəkkür edirəm. Sağ olun. Sağ olun. Minnətdarım. Sağ olun. Saçlar hazır, indi isə qaldı makyaj. Bunun üçün isə bizə, yox, mənə bir dodaq boyası kifayət edər.
boyası prosesindən sonra maraqlandıran çox önəmli bir sual var. Bilmirəm, bunun önəmi sizin üçün nə qədərdir? Xanımlar adətən gözlərinə turş çəkərkən, mən bundan istifadə etməsəm də bu məni dəhşət maraqlandırır. Ağızlarını açıq qoyurlar belə. Eliyorlar. Bunun səbəbini alimlər belə hələ də araşdıra-araşdıra qalıblar, lakin ortaya bir şey çıxmayıb. Xəyiş edirəm, əgər bunun səbəbini bilirsinizsə, əziz maqlarımız, bizim Facebook səhifəmiz olan Maktib Azərbaycana yazın. İndi isə qayıdaq yenə mövzumuz olan dəbə. Belə ki, mənə elə gəlir ki, moda elə insan yaranandan yaranıb. Nə fərqi var ki, onların geyimlərinin forması necə olub, materialı nə olub? Əsas odur ki, bacardıqlarının ən yaxşısını ediblər. Aha, amma müasir dövrə gəlib çatanda artıq məsələ tamamilə dəyişir. Bu məsələ niyə dəyişir, necə dəyişir? Bizə ən yaxşısı müasir stilistlərimiz izah edə bilər. Elə onun üçün də qonağımız Elnara Bəkirovadır. Buyurun. Maqın studiyasına özünüzü necə hiss edirsiniz? Yaxşı, biraz həyəcanlı. Biraz həyəcanlı. Studiyamızda ilk dəfə olursunuz. Bəyəndiniz bizim dekorasiyamızı? Çox gözəldi. Təşəkkür edirik. Əslində, biz gözəlik, studiyaya gözəlliyi veririk. Və siz gözəlsiniz. Eyni zamanda qonaqlarımız da bizimlə birlikdə daha da gözəldilər. İndi isə mən mövzumuza sürətlə keçid almaq istəyirəm. Belə ki, insanlarda zövqlü və zövqsüz anlayışı varmı? Və onları analiz edərkən hansı kriteriyalarına üstünlük verirsiniz? Təbii ki, var. Bilirsiniz, belə bir deyim var ki, insanları geyimə görə qarşılayırlar, ağla görə yola salırlar. Amma bu realdır. Zövqlü və zövqsüz insanlar var həyatda. Kriteriyalara qaldıqda isə mən o kriteriyaları öz üzərimdə ilk öncə edirəm. Və kimsə başqa bir adam məndən istəsə ki, mənə kömək ilə geyimimlə bağlı, nə ilə isə bağlı, mütləq ona məmnuniyyətlə kömək etməyə də hazırım. Elnara xanım, verilişimiz gənclərlə bağlı olduğuna görə istəyirəm ki, elə söhbətimizdə bu istiqamətdə quraq. Biz adətən deyirik ki, gənclər saçlarında, makyajda və geyimlərində sadəliyə üstünlük versələr daha yaxşı olar. Bəs onlar əyləncədə, qonaqlıqda, nə bilim, doyda, bayramda olarkən nə seçməlidirlər, necə seçim etməlidirlər? Bu işin olmazsa olmazları nələrdir? Mən tövsiyəyimi bildirərəm ki, mütləq gənclər sayda olsunlar. Həqiqətən də bu doğrudan da belədir. Bəzən gedirsən, şəhərə çıxırsan gəzməyə, gəzintiyə gedirsən, gənclərimiz o qədər makyajdan istifadə edirlər ki, elə bir toya gedirlər, hansısa bir ziyafətə gedirlər. Yəni, bu düzgün deyil. Getdikləri məkana uyğun, mütləq geyimləri ona uyğun seçməlidirlər. Məsələn, təbii ki, indi gecə ziyafətləri var. Onlarda öz yaşlarını qoruyaraq geyim tərzləri də, məsələn, rəng çalarlarına dəyişikliklər edə bilərlər. Amma gündəlik həyatında rəfiqələrinlə bir yerə çıxanda qıraqdan çox pis görsənir. Bəs onlara nə tövsiyə edə bilərsiniz bunları etməmələri üçün? Sadə olsunlar, öz güvənləri olsun ən azından. O, mənə gəlir ki, biraz da öz güvəni olmamaqdan irəli gəlir. O, çox bəzənmək, çox makyaj istifadə etmək. Məsələn, bulvara gedirlər. Hündür davanlı ayaqqabı geyinlər. Yəni, öz güvəni olsun, rahat olsunlar. Bir də ki, məsələn, cavan xanımdır, köktür. Giyinir rəngli bir şey, çox pis görsənir. Bəs nə etsin? Paltarın kəsiminə mütləq fikir verməlidirlər. Rəngləri, məsələn, kök qadındır və yaxud da kök xanımdır, geyinsin qara paltar, onu daha da böyük də görsədə bilər. Amma, məsələn, hansısa bir aksesuarı istifadə etsə, daxil olduğu məclisdə, daxil olduğu yerdə mütləq onun o bədən ölçüləri yox da onun taxdığı o aksesuar gözə çarpacaq. Yəni, diqqəti başqa bir nöqtəyə eləməlisən ki, artıq çəkidən, artıq o görsənən pis qüsurlar gözdən itsin. Mütləq aksesuar böyük bir önəm daşıyır. Yaxşı, o zaman gəlin danışaq bu ilin yaz-yay mövsümündən. Çanta, ayaqqabı, geyim, makyaj necə olacaq? Bunların hamısını istəyərdə öyrənək sizdən. 70-ci illərin dəbi bu illərə çox aktualdır. Sadəcə olaraq bizim indiki modelyerlər daha onu müasirləşdirib cəmiyyətə göstərirlər. Rənglərdən isə açıq rənglər, əlvan rənglərə daha üstünlük verəcəklər bizim xanımlarımız. Sarı rəng çox. Ona görə geyinib gəlmişsiniz bəncə. Bəli, sarı rəng çox dəbdədir bu illəri. Səma rəngləri, məsələn, mavinin tonları, soft rənglərimiz, soft açıq rənglər çox dəbdə olacaq bu illəri. Sonra makyaj mat. Yəni, çox parıltılı şey makyaj bu illəri dəbdə deyil. Dodaq boyalarını belə mat istifadə etsinlər xanımlarımız. Sonra nə qeyd etdim sizə ki, şalvarlardan yüksək bel şalvarlarımız dəbdədir.
boyfriend şalvarlar cinslərimizə son illəri dəbdən düşmür demək olar. Hə, düşmür. 2 ildə onlar çox dəbdədilər. Bəs aksesuarlardan, ayaqqabılardan, çantalardan? Çanta, ayaqqabılardan köbut ayaqqabılar daha çox dəbdə olub. Bir də ki, idman üslubu ilə klasik üslub qarışdırılır. Məsələn, street fashion bilirsiniz, sizin geyindiyiniz kimi. Elnara xanım, bu işin peşəkarı olmaq üçün təhsil almaq şərtdir, yoxsa necə? Təhsil təbii ki, şərtdir, amma zövqlü olmaq da yaxşıdır. Əsasən, bilirsiniz, zövqlü doğulmaq başqadır. Elə insan var, təhsil alır, amma zövq o insan o doğularkən olur insanda. Yəni, doğularkən. Bəli. Deyirsiniz ki, o fitri bir istiadat. Təşəkkür edirik gəldiyiniz üçün. Ayaqlarınıza sağlıq. Sizə uğurlar arzu edirik. Çox sağ olun, mən də şad oldum. Və təşəkkür edirik. Çox sağ olun. Sağ olun. Torpağı vətən məhvumuna çevirən, onun uğrunda aparılan mübarizələr tökülən qanlardır. Əsl vətəndaş isə cəmiyyətdəki mövqeyindən gördüyü işdən asılı olmayaraq, canını hər an vətən uğrunda sipər etməyə hazır olandı. İstedadlı jurnalist Alı Mustafayev kimi. O, 1952-ci il aprelin 14-də Qazax rayonunun Qazaxbəyli kəndində doğulub. 1969-cu ildə Daş Salahlı kənd orta məktəbini bitirib. Ali təhsilini Bakı Dövlət Universitetinin Jurnalistika Fakültəsində alıb. Daha sonra Azərbaycan Dövlət Teleradio Şirkətinin xəbərlər proqramında jurnalist kimi fəaliyyətə başlayıb. İlin ən yaxşı jurnalisti Qızıl Qələm mükafatlarına layiq görülüb. O, çevikliyi, qorxmazlığı ilə seçilirdi. Vətən darda olanda isə Alı ön cəbhəyə tələsənlər sırasında idi. Bir neçə dəfə helikopter qəzasına düşsə də təhlükəli ezamiyyətlərdən çəkinmirdi. 1991-ci il 20 noyabrda Tuğ, Xocavənd, Qaradağlı kəndlərində törədilən faciələrlə yerindəcə tanış olmaq üçün gedən hökumət nümayəndələrini aparan hərbi helikopter erməni terrorçuları tərəfindən Qarakənd kəndi yaxınlığında vuruldu. Nəticədə 23 nəfər faciəli şəkildə həlak oldu. Alı Mustafayev də onların arasında idi. Bakı şəhərində Şəhidlər Xiyabanında dəfn edilən şəhidə ölümündən sonra Respublikanın əməkdar jurnalisti fəxri adı verilib. Bakıda 202 saylı orta məktəb və şəhərimizin küçələrindən biri onun adını daşıyır. Azərbaycan Respublikası Prezidentinin 1992-ci il 6 noyabr tarixli 294 saylı fərmanı ilə Mustafayev Alı Mustafaoğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilib. Maqlar, gördüyünüz kimi hər nə qədər basketbol tələblərinə uyğun gəlməsəm də, bugün mən sizə basketbol məşqindən sujet hazırlamışam. Çəkilişimiz komandanın Avropa oyunlarına hazırlıq məşqlərinə təsadüf etdiyi üçün idmançılarımıza çox da mane olmadan qısa söhbət etməyə çalışdıq. 5-5 milli komandamız buradadılar, ancaq biz danışanda 3-3, yəni bizim milli komandamızda. Siz görürsünüz ki, burada 3 nəfər, 4 nəfər yoxdular. Yəni, bunlar özəlliklə biz 2 ildir onlarla bərabər çıxış edirik Avropa çempionatında, Türkiyədə oynayırıq, Rusiyada oynadıq. Yəni, bunlar özəl məşqləri ilə özlərini orada hazırlaşırlar. Mən elə bilirəm ki, bura ayın 12-si, 15-i bura gələndə bunlar tam hazır olacaqlar. Siz tək bir məşqlərini gördünüz. Biz səhər-səhər özəlliklə bu 2 namizədimiz stadionda çalışırıq, biz kros qaçırıq olumda, günün ikinci yarısında bu onların ikinci məşqçidir, burada hazırlaşılır. Azərbaycan milli komandası öz evində bu bayramda biz bayrağı qaldırmaq istəyirik. Ciddi hazırlaşırıq. Biz, çünki bizdə indi Azərbaycan çempionatı final oyunları başlayıb, 2 qələbəyə kimi oynayırıq. Birinci oyunu qələbə ilə bitirdik, indi ikinci oyuna hazırlaşırıq. Çox gərgin məşq edirsiniz. Gününüzün nə qədər hissəsini məşq sərf edirsiniz? Yəni, biz indi gündə bir dəfə məşq keçirik, amma haradasa yəni standart belə 2 saat olur, biz haradasa 3 saata yaxın məşq keçirik. Bəs komandamızın əhval-ruhiyyəsi hansı səviyyədədir? Sizcə biz qalib gələcəyik?
Bəli, şanslarımız böyükdür və inşallah biz qələbə qazanacaq. Düzdür, indi bizim bu qala klubunda 2 nəfərdir, yəni 3-2 basketbolun iştirakçısı, amma haradasa bir 2 həftəyə başqa oyunçular da bizə qatılacaq. Kağız üstündə götürsək, komandaları dəyərləndirsək, son Avropa çempionu ilə biz turnirlərdə qarşılaşmışıq. Amsterdamda turnirdə həm qrupda, həm finalda qalib gəlmişik. Avropa çempionatında da qarşılaşmışıq, amma əvvəllər də tam fərqli heyətlə oynadıq. İndi heyətimiz demək olar ki, 2 qat gücləndirilib. İndi də bu heyətlə mən ümid edirəm ki, birinci yer olarıq. Tək basketbol yox, bütün idman növlərində istəyərdik ki, xalqımız birinci növbədə gənclər fəal iştirak eləsinlər, oyunlara gəlsinlər, dəstək olsunlar, tribunaları boş saxlamasınlar. Kimler hedef almış?
Lətifə xanım, doğrudan da belə bir dinamik mahnıdan sonra mən hətta əyləşmək belə istəmirəm, amma ki bir pilə yuxarıya qalxa bilər icazənizlə. Super ifa etdiniz. Rock mənim ən sevdiyim janrlardan biridir və siz bunu əla bacarırsınız. Hər zaman da gələndə bizə bunu sübut edirsiniz. Çox sağ olun. Mövzumuzu bilirsiniz. Dəbdir. İlk sualım da elə onunla bağlı olacaq ki, həm sizin janrınız barədə, həm də ki stiliniz barədə. Belə ki, biz həm rock ifaçılarının, həm də estrada ifaçılarının geyimlərini görmüşük. Amma rock ifaçılarının, rockçıların, yəni geyimləri fərqli olduğu, kəskin dəyişikliklərlə fərqləndiyini hər kəs bilirlər. Elə sizdə də görmək olur, hər zaman qara geyimlər üstünlüyü verirsiniz nədənsə. Mənə çox maraqlıdır. Siz estrada ilə rocku sintez edərkən, bəs geyiminizə nə pay düşür oradan? Geyimimə o pay düşür. Sözsüz ki, ifa elədiyimizin, bəzən biz bəli tez-tez görürük ki, müğənni bir ifası olur, amma geyimi tamamilə başqa olur. Bəli. Mən çalışıram ki, ifamla geyimim bir-birinə vəhdət daşısın. Və məsələn, çox da önəm yetirirəm ona ki, məsələn, kilolu olduğum zamanlar nə geyməliyəm, daha qapalı, arıqladığım zaman daha ürəyim istədiyim şeyləri geyinə bilirəm. Yəni, bunlara da çox diqqət edirəm. Çox diqqət edirsiniz, əlasız. Yeri gəlmişkən arıqlanmaq dediniz, yadıma düşdü. Bu aralar sosial şəbəkələrdə sizin 14 kiloqram arıqladı Lətifə. Bu, demək olar ki, öz damğasını vurur bütün sosial şəbəkələrə. Bunun sirri bizim xüsusən də redaktorumuza çox maraqlıdır. Arzu, İndi gəlin sizin redaktorumuza bir sirdə verək. Saytlarda yazılmışdı 14 kilo, amma son zamanlarda 18 kilo. Arıqlamışam. Bunu necə bacardınız? Bunu belə bacardım da. Yəni, çalışıram 6-dan sonra çox az-az yeyim, daha çox yaşıl çay üstünlüyü verirəm və ən önəmlisi 2 litr gündə su içməlisiniz. Bu çox önəmlidir, yəni arıqlamaq istəyən xanımlarımız və yaxud bəylərimiz. Gündə 2 litr su, bu çox kömək edir insanın arıqlamağına. Neçə müddətdə atdınız artıq çəkinizi? 3 ay. 3, indi hal-hazırda 4 ay. Yəni, siz belə düşünürsünüz ki, mən belə anladım, iradədir əsas. Bəli, iradədir. Yəni, insan yemədiyi zaman arıqlayır. Yəni, bəzən deyir ki, yox, mən yemirəm, amma kökəlirəm, bu da yalandır. Yemədiyi zaman şirniyyatlara diqqət yetirməlidir yediyi zaman. Yəni, heç kimin ürəyə qalmasın sözsüz ki, az-az yesinlər və kökəlməyəcəklər. Əla, əla məsələtlərdir. İndi isə davam etmək istəyirəm yenidən dəblə. Dəblə ayaqlaşırsınız ümumiyyətlə? Dəblə çalışıram, ayaqlaşım. Amma, məsələn, bir sezonda bir şey çox dəvlədirsə və hər kəs onu geyinirsə, çalışıram ondan uzaqlaşım. Aha, eynən mənim kimi. Bəli, ondan uzaqlaşım. Əgər çox xoşuma gəlsə, onu 2 ildən sonra istifadə edə bilərəm. Eynən mənim kimi, supersiz. Bəs geyim seçərkən daha çox nələrinə üstünlük verirsiniz? Rənglərə yoxsa onun qısa, uzun formasına? Forması çox önəmlidir. Maraqlı bir forma istəyirəm sözsüz ki, qısa, uzun fərqi yoxdur. Əsas o da yaraşsın. Və dediyimiz kimi forma mənim üçün önəmlidir. Bir qədər maraqlı formalı bir şeylər görəndə həmən onu əldə etmək istəyirəm. Əla, bəs mənə çox maraqlıdır. Ümumiyyətlə, sizin rəngarəng geyimləriniz var və üstünlüyü verirsiniz bunlara? Var, əslində var, amma ki, nədənsə daha çox, bilmirəm, yəni qara rəngi sevirəm və qara rəngdə özümü daha yaxşı hiss edirəm. Amma rəngli əşyaları da sevirəm, yəni rəngliləri də sevirəm və olur rəngli. Məsələn, bu yaz düşünürəm ki, artıq bir qədər rəngli geyimlərə üstünlük verəcəm. Bəzən də deyirlər ki, rock məhz qaranı sevir. Xeyr, rock qaranı da sevir, amma rock leoparı da sevir, al-əlvan rəngləri də sevir, qızılı da sevir, gümüşü də sevir. Yəni ki... Sevir. Sevir, sevir. Siz də sevin, yeri gəlmişkən. Lətifə xanım, bayaqları çox gözəl, mənim tam da belə ruhumu əks etdirən bir rockla, yəni ifayla çıxış etdiniz. Deyə bilərsiniz, ümumiyyətlə, o mahnının tarixi haqqında. Səhv etmirəmsə, yeni istifadəyə vermişsiniz. Yox, əslində bu mahnı 2 il bundan öncə yazılmış bir mahnıdır və klipi də olmuşdu, çox uğurlu bir klip olmuşdu və onu da söyləyim sizə ki, bu yaxınlarda tamamən təsadüfən biz açdıq, internetdən gördük ki, bizim bu mahnımız klipi ilə bərabər Almaniyada dünya əlilliyi kliplərinin arasında 3-cü yerə layiq görülüb və bu inanın 1 il bundan öncə olub. Amma biz bunu yenilicə xəbər tutmuşuq və klipimiz bu mahnı ilə bərabər 6 ay o çartdan, yəni emməyib. Super, sizə sənətinizdə uğurlar arzu edirik. Lakin son bir sualım da var. Biz lap əvvəldə Bilal Ustaya saçlarıma həvalə etmişdim. Saçlar barədə danışmışdıq. Saçlarınızın rəngini dəyişmək barədə düşünürsünüz ümumiyyətlə? İlin trendi yeri gəlmişkən platin rənglərdir. Platin rəng. İnanırsınız, hərdən mən... Rockçulara da əla gedir. Gedir, gedir. Ümumiyyətcə, mən rəng saçda dəyişməyi istəyirəm. Bəli. Amma nə zaman ki, mən müraciət edirəm saç ustasına, onlar deyirlər ki, bu təbii öz saçımın rəngidir. Ona görə buna əl vurmaq günahdır.
gözəl saç rəngim var. Ona görə də inarsız hər dəfə gedirəm, hər dəfə də bu sözlə qarşılaşıram ki, biz bu saçı rəngləməyəcəyik. Cəsarətinizi qırırlar. Qırırlar və ona görə ondan sonra da mən düşünürəm ki, bəli, hələ ki rəngləməyim, hələ ki saçlarım elə öz rəngində qalsın. Elə Bilal Ustanəcəvizini bir daha xatırlatmaq istəyirəm. Saçlar nə qədər təbii və havalı olacaqsa, o qədər də gözəl olacaq. Elə sizin saçlarınız kimi, mənim də saçlarım kimi. Təşəkkür edirəm Lətfə xanım. Mən təşəkkür edirəm, çox xoş oldu mənə bu gün sizi burada görmək. Həmçinin bizə. Və bu verişdə olmaq. Çox sağ olun. Çox sağ olun. Yenidən görüşərik. Təşəkkürlər. Var. Dəb ikonası. Bu siyahıda tarixin ən parlaq simaları yer alıb. Kimlər, kimlər? Əgər mən bu adları sizə açıqlamaq istəsəydim, verilişimiz bu anda yekunlaşmalı olmazdı. Amma təəssüf ki, vaxtımız məhduddur və bura kimidir gənclər. Düşünürəm ki, heç bu adlara ehtiyac da yoxdur. Əgər biz rahatlığımızı düşünsək, gənc görünsək, hər şey əla olacaq. Bugünlük bu qədər. Hələlik.